Ərdəbil valisinin planlaşdırma üzrə müavini bu vilayətin az inkişaf etmiş və yoxsul bir vilayətə çevrildiyini bildirib. Azərbaycanın Cermi şəhərindən olan doktor Məhəmməd Baqir Beşli doğma vilayətə qarşı ayrı seçkilik siyasətini belə ifşa edib. Sitat: Ərdəbil vilayətinin ümumi daxili məhsulu və adam başına düşən gəlir məsələsində ölkənin orta hesabı ilə müqayisədə 40% aşağıdadır. Ərdəbil artıq yoxsul və az inkişaf etmiş bir vilayətə çevrilib. Ərdəbil vilayəti ölkə əhalisi 1.7%-ni təşkil edir. Amma bu vilayətin üretimdəki rolu olduqca aşağıdır və bu 1%-ni altına düşüb. Əgər son 30 ildə İran adlandırılan ölkəyə və Ərdəbilin əhali artımına diqqət yetirsək görərdik ki, Ərdəbil vilayətində əhalinin artımı ölkənin orta hesabı ilə müqayisədə aşağıdır və 0.3%-ə də çatmır. Halbuki İranda son 10 ildə əhalinin artımı orta hesabla 1%-dən çox olub. Ölkənin əkinçilik və kənd təsərrüfatı məhsullarının sadəcə 4% Ərdəbildə istehsal olunur. Bu isə kənd təsərrüfatının məhvi deməkdir. Qeyd edək ki, iqtisadi sıxıntılar şübhəsiz ki, həm də əhalinin bölgəni tərk etməsi deməkdir. Bu da bölgənin inkişafı, insani qüvvəsi, əhalinin azalması, işçi və mütəxəssis imkanlarının itirilməsi ilə nəticələnir.